Hindar kəsəbəsində 2016-cı aprel döyüşlərində qəhrəmancasına həlak olmuş həmyərlimiz Dizuz Qaraevin anı mərasimi keçirilib. Mərasimdə Ağcabədi rayon icra hakimiyyəti başçısı aparatının Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə İşin təşkili şöbəsinin müdiri Şöhret Orucov Səfərbərlik və hərbi xidmətə çağırmış üzrə Dövlət Xidməti Ağcaqəbədər rayon şöbəsinin zabiti İlkin Əliyev, yerli icra və bələdiyyə nümayəndələri, Vətən müharibəsi qaziləri və iştirakçıları, şəhidin ailə üzvləri, qəsəbə sakinləri, müəllimlər, şagirdlər iştirak ediblər. Tədbirdən öncə igid döyüşçünün xatirəsi 1 dəqiqəlik sükutla yad edilib, məzarı üzərinə tərcəhçəklər düzülüb. Ağçebədi rayon icra hakiməti başçı aparatının Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri Şöhrət Orucov, səfərbərlik və hərbi xidmətə çağırish üzrə dövlət xidməti Ağçebədi rayon şöbəsinin zabiti İlkin Əliyev çıxış edərək, qəhrəman həm yerlimiz Azərbaycan Silahlı Qüvvələrinin giziri, torpaqlarımızın erməni işğalından azad olunması uğrunda gedən döyüşlər zamanı şəhid olmuş Dilsuz Məmmədəğa oğlu Qaraevin şanlı həyat yolundan göstərdiyi şücaətlərdən geniş söhbət açdılar. Qeyd olunub ki, cəsur döyüşçünün vətən qarşısında xidmətləri unudulmur. Onun əziz xatirəsi qəlblərdə əbədi yaşayır. 44 günlük vətən müharibəsində milli ordumuzun çaldığı parlaq qələbəsi nəticəsində Dilsuz Qaraevin arzuları gerçəkləşib. Onun vətən Digər şəhidlərimizin qısası xain düşməndən alınıb. Sonra şagirdlər nifasında vətənə, şəhidlərə həsr olunmuş şeirlər səsləndirilib. Şəhidin anası oğlu ilə daim fəxr etdiyini söyləyib. Onun mərasimini təşkil edənlərə, tədbir iştirakçılarına minnətdarlığını bildirdi.